Dostlar, bu son günler sosyal şebekede yayılan video, Serhoş Polis'in videosunu paylaşan aktivist Vüsal Başaratov'un evidir. Bu adamlar da aile üzvlerdi. Vüsal Başaratov dünenden bu tarafa çıkıp yoktu ve onun barisinde tam tefsilatıyla məlumatları öğrenmeye gelmişik. Salamun aleyküm. Aleyküm selam. Siz atasısınız da. Mən atasıyam, bəli. Bir özünüzü təqdim edeyim. Həten Başaratov. Cəlaləddin oğlu, Xoçağlı kənd sakiniyəm. Ne baş verib, dəmin, necə olub, bunları bir dənə. Dünənləri oğlumla həyətin bu hissəsində işləyirdik ikimiz, ata oğul. Kənd yeri də işləyirik. Bir də bir ağ nöqliyyətli gəldi. Axırıncı nömrəsi 500, nömrə nişanı 500-dür. Düşdülər 3 nəfər. Əvvəl ikisi düşdü polisin, polis mayoru idi. Sonra üçüncü adam da düşdü. İki tane de serjant idi. Deməli düşdülər, soruşdular Vüsal Başaratovun evi buradır. Dedim, bəli. Siz kimsiniz, atasısınız? Dedim, bəli. Dedi, biz Xusar rayonundan gəlmişik. Haradasa bir çağır. Dedim, de buradadır, yanımdadır, işləyir. Gəldi, soruşdu. Dedi, olar səninlə bir söhbət edeyim. Dedi, olar. Neyse çekti kırağa biraz. Arada işittim ki, bəs oğlum soruştu ki, sizin arayışınızı her hansı bir bu barədə bir icazə kağızınız var mı? Dedi, o yoktu, xahiş edirəm. Biraz da çekti. Dedi ki, xahiş edirəm, bizim reis göndərib məni. Bir 5-10 dəqiqəlik söhbətimiz var. Gətirib qoyacağıq səni. Neyse, dedi ki, əlimdə iş var, əlimdə köhnə paltar var idi. Dedi, bu zibili atıb, yəni lazımı yerə. Gələcəyəm, paltarımı dəyişib gedərəm. Heç çörək də yeməmişdi bu uşaq. Saat 1 radələrində gəlib. Təxminən 1 saat gözlədilər. Mini traktor olduğu üçün sürəti az edik. Çox gec gedib gəldik, zibili boşaldı. Qayıtıb gəldi. Mən də onları dəvətlədim. Dedim, məcbur. Bir stəkən çay içib yol gəlmişsiniz. İndi bizim elimizin adətidir. Soruşdum ki, nə məsələdir? De, biz yerləməri yaxacaq, elə bir şey yoxdur. Lap arxayın da belə. Mən də insanam, inandım. Və oğlum da dövlət orqanlarına hörmət əlaməti olaraq özlərinə də dedi ki, mən getməyə bilərdim. Yəni sizin xidməti orderiniz olmalıdır. İkincisi də rayonun ərazisində, başqa rayonun ərazisində gəlmişsiniz. Və rayonun nümayəndəsi olmalıydı. Ancaq hörmət əlaməti olaraq dövlətin idarəsinə mən gələcəyəm. Mən də məhəttəl qaldım. O paltarını dəyişənə kimi biz də təzədən çıxdıq, bir stəkən çay içib adama. Burada dayandıq, bir xeyir gözlədik. Saat 2 tamamda oturdular bu evin qabağından, Ağnoliyyət deyə. Oğlum da sakitcə. Getdilər. Saat 7-yə kimi mən gözlədim. O vaxta kimi 6-dan sonra mən başladım zəng eləməyə. Narahat oldum ki, oğlum nəsə cavab verməlidir axı, bu gedib polis idarəsinə gedib. Cavab verilmədi, söndürürdülər. Dəqiqədə bir söndürdülər. Bəlkə bir 10 dəfə zəng elədim. Sonra başladım araşdırmağa. Dedim, qoy saat 7 olsun, 5 saat heç olmasa geçsin. Ondan sonra mən 102 xidmətinə zəng elədim. Saat 7-8-ə işləmiş 5 dəqiqə mən zəng elədim. Məndən qabaq qızım zəng elədi. Zəng elədim, dedilər ki, araşdıraraq cavab verərik. Cavab gəlmədi. Təxminən 2 saatdan yuxarı vaxt keçdi, cavab verilmədi. Nə SMS, nə bir şey. Mən də məcbur oldum, təzdən zəng elədim. Zəng elədim, cavab verdilər ki, hər nə məsələdir? Baxarıq, cavab veririk, bu saat gözləyin. Gözlədim, dedilər ki, bəs bizə məlumat verirlər ki, oğlum Ləgər ərazisində postda keçib nə vaxtsa, karantin vaxtı, bu aparılmamışdan qabaq. Bəs hələ idarəyə aparılanda bu axırıncı dəfə 25 dəqiqə deməli dövlətin işini saxlayıb. Yəni küçə söyüşləri söyüb, nəsə belə bir şey. Bu telefonda deyilmiş. Neysə, 102-dən soruşdum, polis idarəsinin nömrəsini vermədilər. Axırda çerez kompüter başqasından öyrəndim.
zəng elədim. Bir 10 dəfə zəng eləyəndən sonra bircə dəfə götürdü. Dedim ki, artıq həyəcanlıydım, əsəbiləşmişdim. Soruşdum ki, siz niyə görə bu şəhərə atmışsınız bu uşağı? Mənim evimdən aparmışsınız. Biraz hündür səslə danışdığım üçün dedilər ki, o araşdırma gedir, söndürdülər üzümə. Bir daha cavab vermədilər. Təzdən yenə 102 xidmətinə zəng elədim. Soruşdum ki, əgər 102 xidmətə araşdırma aparmışsa özü, onda bu xidmət nəyə lazım? Belə də demişəm, əgər dövlətin yersiz qurumu, sorğu mərkəzi onsuz da 109-da var, 109-dan xəbər tutmaq olar hər hansı bir idarənin nömrəsini. Deməli, mən nəyə görə 102-dən istifadə eləməliyim? 109-a zəng elədim, Respublikanın baş prokurorluğunun nömrəsini aldım, qaynar xəttinin. Bir xeyli gözləyəndən sonra, bir neçə dəfə zəng eləyəndən sonra, axır ki, götürdülər. Cavab verdilər, cavablandırdılar. Əvvəl, belə də, necə deyim, hələ şey olarmı? Dedim ki, bu cürünə aparıblar evinə, şərliyirlər. Hələ bir şey olarmı? Dövlətin idarəsi hələ şey eləməz. Görən olub da onu burada, o cür aparıblar. Bəli, adamlar var. Onlar da sakitcə öz ayağınla gedəndə... Ha. Kim görüb? Onu görmüşsünüz də, hə? Siz nə gördünüz? Mən burada idim, qonşum amma. Burada gəldi 1017-də maşını, dağında 3 polis əməkdaşı. Gəldi, Vüsal da burada işləyirdi. Mən bir arabana deyib qaparadım. Dayandı, gözlə gəlirəm bunları boşaltıb. Birazdan gəldi bura. Gəldi, əli söhbətlə, paltarla dəyişdi. Minib maşını sakitcə gətirdim. Bəli gördüm, yəni burada idim mən. Siz də görmüşsünüz? Malım var burada, malım gəlmişdi. Gəldi, malımı apardı, burada uşağa mindirib apardılar. Da biz bilmədik, hər apardı, apardı. Soruşanda atasına dedik ki, biz belə olub aparırlar. Ümumiyyətlə, sizə nəsə belə deyirdilər, bu nəyə görə aparırlar, nə? Məsələ deyil. Heç bir söz demədilər. Dedilər ki, polis rəisi xahiş edir, görüşsün. Yox, yəni polis rəisi, belə deyək də... Nə əsasladır demədilər. Yox, yəni polis rəisi rəsmi adamdır, o hər vaxtı belə adi vətəndaşla nə söhbət ola bilər ki? İndi mən bilmirəm, ancaq mən onu bilirəm ki, bir gün qabaq, buna gələn, deməli, necə deyim, YouTube-da ya hansısa proqramda, Qusar polis şöbəsinin işçisi insanlara qarşı köbudluğuna rəftar eləyib, özdə içkili vəziyyətdə güclə danışa-danışa o videoya dünənləri axşam baxmağa məcbur oldum ki, bu nə videodur. O gələn videonu paylaşıb, deməli, YouTube-da. Ancaq məqsəd odur ki, buna görə polis rəisi həm işçini çıxarır, həm polis rəisinə mən 100% bilirəm ki, şiddətli təsir eləyiblər. Və indi həm də ki, bu koronavirus söhbətində ancaq qazanc məqsədində bu cürlə polislərdən istifadə eləməklə uşaqları aparırlar, bu cürlə bədbəxt edirlər. Uşaq ali təhsillidir, başqa yerdə olmur, bir aydır, bir ildir, sarı getməyib bu uşaq. Düzdür, həyətimizdə maşın var. Bir aydır xaçmaza getməyib. Hər hansı bir video kameradan qeydini götürmək olar, bu adam gəlib keçib ümumiyyətlə bu ərazidə. İndi də deyirlər ki, ləyər ərazisində bu qanunu pozub keçib. Necə mənim evimdə ola-ola bu uşaq ləyərin ərazisindən keçə bilərmi? Həm də bir məsələ var. Vüsal Başaratov məncə jurnalistdir. Bəli, media işçisidir. Media işçisi olaraq da belə icazəli daxı. İcazəli də hələ buradan gedəndə bir sözlə dedim, deyim yadından çıxamasın. Dedim ki, uşaq geçsin maşınla da, media işçisidir, özü də dedi ki, bizdə zilyon svetdə bizi bıraxmalıdırlar. Deyir, yox, yanında da adam aparmaq istəyirdi öz məktəb yoldaşını ki, şahid kimi. Dedi, yox, sizə problemi olacaq postlardan və biz özümüz aparıb gətirəcəyik səni. Bunu deyib, oturtdular. Bu cür nə deyib, aldatıb, əgər dövlət işçisi bir dövlətin bu cür nə gözəl qanunlarını bilən, cəmaata təmkinlik yağdırmalı, insanlığa dəvət edən bir orqan, əgər vəhşiliklə, cəlladlıqla məşğul olursa, bu cür nə insanları aldatıb, toğlayıb, şöbəyə salandan sonra, ya yalançı şahidlərlə, ya nənəsə,
götürürlerse içeri, demeli bunların ancak bir məqsədi var. Bu şəraitdən istifadə edib cemaati dövlətə karşı döndərsin, dövlətin qanunlarına karşı döndərsin ve özləri də hərc-mərclik yaratıb korrupsiyayla məşğul olsunlar. Belə reislər nəinki işə layiqdirlər. Bunlar heç o polis idarəsinin döşəməsini silməyə layiq adamlar deyil. Mən belə deyərdim. Qeyrəti olan hər bir insan mənim səsimə səs versin. Azərbaycan oğlu, Azərbaycan qızı, Azərbaycan vətəndaşı. Mən Azərbaycan oğluyam, fəxr edirəm. Ancaq mən istəyirəm ki, bizim məmurlarımız, necə ki, bizim prezidentimiz deyib, mən xalqın xidmətçisiyəm, xalqa xidmət eləməlidir. Xalqı toğlayıb, başqa yola məcbur, pis yollara qoşandırmaq, bədbəxt eləmək onlara xas olmalı deyil. Belə məmur nəinki işləməli, hətta onu göstərən, irəli çəkən adamın özü də o vəzifəsində qalmamalıdır. Ümumiyyətlə, belə indi onun barəsində son məlumat nədir? Son məlumat verilməyib. Yəni cərimə olunub bu adam, yoxsa inzibati həbs ediblər, yoxsa heç bir... Sizə məlumat verirlər ki, araşdırma gedir. Respublika prokurorluğundan da təzdən zəng eləyib mənə dedilər ki, deməli, 3 dəfə zəng eləyəndən sonra dəqiq... SMS qeydə alınıb deyə prokurorluqdan gəldi. Sonra dedilər ki, bəs Tusar prokurorluğu sizə cavab vermədi mi? Dedim ki, cavab verməyib. Ondan sonra SMS gəldi mənə. Yəni, mənə başa saldı ki, vəkil tut, deməli, göndərginə, dedim, gedə bilmirəm, rayonlar arası bağlı diyorlar, mümkün deyil. Bilmirəm, uşağın səhhəti necədir, özünün də bir böyrəyi yoxdur uşaqlıqdan. Deməli, işləmir. Bu uşağın başına nə gətirilibsə, bilinmir. Bilmirəm, heç orada qeydiyyata alınıb mı, alınmayıb mı? Mən bu barədə məlumatım yoxdur. Nə yazılan SMS-də, mən telefonum haradadır? SMS-də yazılmışdır ki, prokurorluqdan sizə cavab veriləcək. Buyurun. Bir dənə yəni o yazılıb da. Hə, cavab veriləcək. Bu vaxta kimi heç bir cavab verilməyib. Nə Qusar prokurorluğundan, nə başqa prokurorluqdan. Bu videonu Vüsal Başaratov özü çəkib? Yox. Başqası çəkib, göndərib, bu da götürüb... Göndərilməyib, YouTube-a qoyublar, YouTube-dan götürüb paylaşıb. Bu da götürüb paylaşıb. Əgər paylaşmaq cinayətdirsə, niyə bu qanunda öz əksini görmür? Yox, əgər deputatlar düzgün qərar verə bilmirlərsə, niyə görə belə polis rəisləri xidmət edir xalqın əzməklə? Xahiş edirəm, xalqımızdan, elimizdən, prezidentimizdən, bütün haqqın səsini bilən qeyrətli oğullarımızdan bu tədbir üçün bizim səsimizə səs veririz. Mən bunu arzulayıram. Yalnız, yalnız insanların düzlüyünü, bu vətən üçün xidmətini arzulayıram. Xahiş edirəm, bu barədə tədbir görürüz. Bəliklə, dostlar, bak, gördüyünüz kimi, bura Vüsal Başaratovun evidir. Və göründüyü kimi, Vüsal Başaratov sadə bir kənd uşağıdır. Öz yaşadığı kənddə əlinə qabağına çıxan bir videonu sadəcə paylaşıb. İndi bu, həmin videonu paylaşan gəncin özünü əgər gəlib evindən oğurlayıb, aparıblarsa, məndə olan dəqiq məlumata görə həmin işdən çıxan polis artıq o, həmin video çəkən adamlarla bir-bir dava eləyir. Və indi biz onu da araşdıracaq ki, görək həmin o davaya görə kimsə həmin o polisi çağırıb mı? Bilirsiniz, çox belə sadə bir şeydir. Adamı gəlib evindən aparıb gedirlər və sonra deyirlər ki, sən sərhədli keçmirsən. Halbuki bu adam heç öz qonşusunun çəpərini keçməyib. Buyurun, baxın. Bax, bu sadə bir kənddə, sadə bir kənd uşağıdır. Öz həyətində işləyən yerdən aparıblar. Baxın buradan. Setkanın içində. Bu setkanı açmışdım, təmizlik işləri gördüm, köhnə tikilini dağıtıb, görürsünüz, yerə yaymışıq. Qalan zibilləri də atmaq üçün oradakı texnikanın lafətinə qoyub, aparıb boşaltıb gəlib. Ondan sonra gedib paltarını geyinib uşaq. Mən bilmirəm, buna nə ad vermək olar. Buyurun, bu da o deməkdir ki, rayonlarda ictimai fəallar və jurnalistlər necə yaşayır? Bu bir nümunə. Sadəcə bir nümunə Vüsal Başaratovun başına gələnlər.
Dostlar, deməli gündüz o sərxoş polisin videosunu paylaşdığına görə Qusar rayon polis şöbəsi tərəfindən saxlanılan fəal Vüsal Başarətvi artıq buraxılıb. Və hal-hazırda gördüyünüz kimi gəlir. Hoş geldin. Tamam. Hoş geldin. Necə gönderdiniz? Nasıl? Pasta olacak bir şey gelmiyor. Çok namaz. Çok namaz. Tamam. Her şey yaptı. Nasıl? Hayır, nasıl? Güzelsin. Sağ ol, şükür Allah'a. Her şey yaxşıdı, her şey faydasındadır. Hə, necədir vəziyyət? Hər şey yaxşıdır, təşəkkür edirik hər şeyə görə. Nə məsələ idi, səni niyə saxlamışdılar? Səbəb kimi qarantin rejiminin pozulmasını göstərdilər. Ya sizi evdən aparmışdılar da? Bəli. Heç evdə hamı səni gözləyir. Bu da dostlar, deməli, Qocalı kənd sakinləri. 200 nəfərdən aparadan var burada. Maşallah, hamısı yığılıb. Misal gözləyirlər. Ən əsas odur ki, biz gəldə bir evdəkilərlə görüşdə. Kənddəkilərlə sonra görüşəsiniz. Telefon kimi də sonra məndən götürək. Əmələ kimi, bir qısayə, bir qısayə. Əsgər da səs olaqda bezcə olur. Əsgər vaxta nə? Qabul elə. Yaşasın bizim kənd cəmatımız. Allah razı olsun hər bir kəsindən. Bu da hər şey yaxşıdır, hər şey yaxşı keçir, rahat olunlar. Prezident öz reaksiyasını göstərdi. Birbaşa göstəriş verdi. Təşəkkür edir. Ya Allah, təşəkkür. Kənd cəmaatı hamısı Allah razı olsun. Hamısı minnətdarlarımız var. Bizim ağabeylər, bizim xalqımız var. Əsas məsələ odur. Azərbaycan xalqı. Mənim kəndimin cəmaatı. Mənim arxamda əsas dövlətimiz, dövlətçiliyimiz var. Və dövlətin dövlətçiliyini biz görürük. Ancaq bu məmurların axırına da inşallah çıxacaq. Dalıca da öz işimizi görəcəyik. Heç vaxt razı olmaraq ki, belə məmurlar bir də belə vəzifədə qalmasın. Əgər biz bir olarıqsa, Azərbaycan dövləti ən qüdrətli, məmurlar təmiz, vətəndaşlar azad arxayın olarlar. Hamısının ürəyi üzü gülər. Təbrik edirəm sizi də, özümüzü də. Ona görə ki, bu işdə zəhməti olan bütün media əməkdaşlarını da hamısına təşəkkür edirəm. Prezidentimizə də təşəkkür edirəm. Və arzulayıram ki, həmişə bir olaq, bu ağır vaxtda dövlətin ətrafında sıx birləşib, birliyimizi tərənnüm eləyək. Hamımız bir-birimizi birliyə çağırırıq. Xalqımızı da buna çağırırıq. Mən atasıyam, bunu arzulayıram. Mən bilirdim ki, düzlük həmişə zəfər çalacaq. Çox sağ olun. Qəsəbəliyə. Vüsal Başarətvi artıq evdədir.
Yani bugün gündüzden biz haberledik ki sarhoş polis videosunu paylaştığına göre Xaçmazlı fəal Vüsal Başarət və Qusar rayon polis şöbəsi tərəfindən evindən götürülüb, aparılıb, sonradan karantin qaydaları pozmaq bəhanəsi ilə cərimə olunub. Daha doğrusu cərməni dəqiq bilmirik, cəzalandırmaq istəyirlər. Nə isə artıq Vüsal Başarət və evdə. Yəni bu da son. Yəqin ki, hələ son deyil, amma bu da bir son. Bu gəlişin sonudur. Herkese teşekkür ederim. Başta Cemil ve Mədiyyə teşekkür ederim ki bu kadar əziyyət çekip burada çekip. Heç bir əziyyət yoxdur, borcumuzdur. Prezident de bu kent cemaatının sesini eşitti. Bu video reaksiyayı verdi. Ve öz düzgün humanist kararını verdi. Onu teşekkür ederiz. Çok sağ olun.